Prezident İlham Əliyev və birinci xanım Mehriban Əliyeva Lahıcdakı Bədöyün məscidində aparılan bərpa təmir işləri ilə tanış oldular. Salam əleyküm. Salam əleyküm. Salam. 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 Hoş geldin. Qeyd edək ki, 2019-cu ildə birinci vitse-prezident Mehriban Əliyeva İsmail rayonunun Lahıc qəsəbəsində səfərdə olarkən sakinlər Bədöyün məscidinin təmiri ilə bağlı müraciət etmişdilər. Birinci vitse-prezident məsciddə vəziyyətlə tanış olmuş və burada əsaslı təmir işlərinin aparılması barədə tapşırıq vermişdi. Azərbaycan prezidentinin köməkçisi Anar Ələkbərov bildirdi ki, ötən müddət ərzində 1791-ci ildə inşa edilən Bədöyün məscidində və ətraf ərazilərdə Heydər Əliyev fondunun dəstəyi ilə bərpa təmir işləri aparılıb. Görülən işlər nəticəsində məscid öz orijinal formasına uyğun bərpa edilib. Məscidin minarəsi yenidən qurulub, dəstəmazxana inşa olunub. Məscidin qadınlar üçün nəzərdə tutulan hücrə və şəbəkələri əvvəlki görünüşünə qaytarılıb. Çox sağ ol, təşəkkür edirəm. Çox sağ ol. Çox sağ ol. Naxışda neçə məscid var? 5 dənə. 5. Bu da səviyyədə 5. Tamam mı sən? Onların vəziyyətinə gəldi mi? Onların vəziyyəti benim elə yaxşı təmin olunur. Hamısı da açıqdır da. Hamısı da açıqdır. Bu təmir zamanı. Bu təmir zamanı. Baxın, onun için elbət hızlı. Elbət ki, bir şey çıxdı. Heydər Əliyev fondu fəaliyyət göstərdiyi ilk gündən Azərbaycanda müxtəlif sahələri əhatə edən layihə və proqramlar həyata keçirir. Fondun tarixi, mədəni və dini abidələrin qorunub saxlanılması və bərpası istiqamətindəki fəaliyyəti mühüm əhəmiyyət kəsb edir. Azərbaycan xalqının milli sərvəti olan dini abidələrimizin, məscidlərimizin bərpası üzrə layihələr çərçivəsində bölgələrdəki ziyarətgahlarımızın bərpası, konservasiyası və yenidən qurulması həyata keçirilir.